qarında, ruhu qanadımızdadır. Bu sevginin yarısı Rəşadımızdadır. Elə bilə mən heyət olan yerdəyim. Elə bilə mən heyət olan yerdəyim. O vaxt meyxana dörd nəfərdi dəstə. Əcəl birini apardı, canı xəstə. Birini də saxlayıb dudar qəfəsdə. Biz də onlara həsrət olan yerdəyik. Biz də onlara həsrət olan yerdəyik. Şeirə sözə diqqət olan yerdəyik. Dəyərli izləyicilər, bildiyiniz kimi Tülay balamızı bir neçə aydır ulserativ kolit xəstəliyindən müalicə elətdiririk. Bağırsağındakı sancılar təbii ki dözülməzdir. Məcbur olub paylaşırıq. Halımızdan anlayıb dəstək olan, dua edən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, bizi başa düşəcəksiniz, dəstəyinizi əsirgəməyəcəksiniz. Allah heç kimə bizim kimi çarəsizlik nəsib eləməsin. Kömək olan, olmayan hər kəsə ancaq xoşbəxtlik arzu edirəm. Biz də təbii ki, balamızı xilas eləmək istəyirik. Ona görə sizdən maksimum şəkildə dəstək olmağı rica edirəm. Ümid edirəm ki, harayımıza səs verəcəksiniz, dəstək olacaqsınız, dua edəcəksiniz. Öncədən hər birinizə təşəkkür edirəm.